Dünən Bakı şəhərinin Şuralan qəsəbəsində 156 nömrəli məktəbdə baş vermiş, şagirdlər arasında baş vermiş xoşagəlməz hadisə bütün ölkə ictimaiyyətinin diqqətini üzərinə çəkdi. Həqiqətən də bu çox xoşagəlməz hadisədir və təhsilimiz adına utanç verici bir hadisədir. Amma gəlin unutmayaq ki, bu kimi hallarla mübarizə aparmaq təkcə müəllimlərin deyil, yəni məktəbin ümumiyyətlə təhsil prosesi iştirakçılarının vəzifəsi deyil, eləcə də cəmiyyətimizin vəzifəsidir. Mən istərdim ki, bullying nədir, bullyinglə necə mübarizə aparmaq olar və digər ölkələrdə bu proses necə həyata keçirilir, onunla bağlı danışmaq istərdim. Deməli, çünki bu məsələ çox belə deyim, ciddi məsələdir. Çünki ölkənin demək olar ki, hər bir evində, hər bir ailədən bir nəfər də olsa təhsillə, məktəblə bağlıdır və ona görə də bu kimi xoşagəlməz halların aradan qaldırılması üçün cəmiyyət olaraq müəllimlərlə əl-ələ verib, valideynlər, müəllimlər, ümumiyyətlə cəmiyyətin digər üzvləri, hər kəs bu məsələdə həmrəy olmalıdır. Gəlin görək, dünya statistikasında, dünya ortalamasında bununla bağlı hansı məlumatlar var. Mən bir sıra araşdırmalar elədim və bullyinglə bağlı bir məlumatlar topladım. Deyir ki, ABŞ Təhsil Departamentinin məruzəsinə əsasən 12 yaşdan 18 yaşa dək hər 4 uşaqdan biri son məktəb il ərzində bullyingin qurbanı olub. Ukraynada UNICEF-in apardığı tədqiqatlara əsasən məktəblərin 89% bullyinglə rastlaşırlar. Qərb mənbələrinin məlumatlarına görə isə 14 yaşa qədər şagirdlərin 50% məktəbdə təqiblərə məruz qalır. Yeni 7 yaşında isə bu faiz dərəcəsi enir. Ümumiyyətlə, bullying nədir? Bullying fiziki və psixoloji təsirdir. Yəni, şagirdlərə qarşı edilən bu tip təsirlər son nəticədə bəzən intihar hallarına, bəzən isə xoşagəlməz qısnamalar, yəni belə deyək də qısnamadır və xoşagəlməz hallara gətirib çıxarır. Xatırlayırsınızsa, bir neçə bundan öncə baş şəhərində bir az yaşlı məktəbli intihar etdi, özünü atdı səhv etməmsə pəncərədən və bu da bullyingin qurbanı olmuşdur. Bullying bəzən öldürür. Həqiqətən çox ciddi məsələdir, çünki bu hər bir ailənin, vətəndaşın, hər bir şagirdin başına gələ bilər. Yəni hər bir ailədən gedən məktəblinin başına gələ bilər. Və bunun üçün isə bunun üstü tez bir zamanda açılmalıdır. Bullyingi necə rast gəlmək olar? Bax, misal üçün belə bir məlumat verilir. Deyir ki, Rusiya məktəblərində bu sahədə tədqiqatlar 2000-ci illərin sonundan başlayıb, aşkar olunur ki, bullying kütləvi hadisədir. 2010-cu ildə tədqiqatçılar müəyyən ediblər ki, 11 yaşa qədər 22% oğlan və 21% qız həmyaşıqları tərəfindən təhqirlərə məruz qalıb. Moskvada 1200 şagird arasında keçirilmiş sorğuda məlum olub ki, onlar 78% oxuduqları məktəbdə bullyingin şahidi olublar. Yeniyetmələr arasında isə bu rəqəm müvafiq olaraq 13-12% təşkil edir. Yəni, bu statistik məlumatlar nəyə göstərir? Onu göstərir ki, bullying çox kütləvi hal alıbdır. Elə bizim məktəblərimizdə də var. Sadəcə, biz bunu nə zaman bilirik? Son nəticədə, yəni bu tipli video çıxanda artıq bütün ictimaiyyətin xəbəri olur. Xatırlayırsa, bir neçə həftə bundan öncə Bakının digər məktəbində də şagirdə qarşı digər şagird yoldaşları tərəfindən cinsi istismara məruz qalmışdı və bunu çəkib paylaşmışlar. Və yaxud da ki, başqa bu kimi hadisələr baş verir ki, hansı ki, heç bundan ictimaiyyətin xəbəri olmur. Bunu necə ayırd etmək olar? Gəlin görək, bullyingin ayırd etmək üçün nələrə diqqət etməliyik. Ümumiyyətlə, bullyingin əlamətləri bunlardır. Təcavüzkar və onun qurbanlarının güclərinin bərabərsizliyi, zorakılığın təkrarlığı, qurbanın kəskin emosional reaksiyası. Birinci oxuduğum daha açıq-aşkar bullyingi ortaya qoyur. Çünki əksərən bullyingə məruz qalan şagird psixoloji cəhətdən digərlərindən belə deyim, daha geri qalır və yaxud da ki, sakit təbiətli insanlarda hər hansısa bir travmaları var və o insanları digər yoldaşları tərəfindən qısnamaya məruz qalırlar. Deməli, ona görə də biz ayıq sayıq olmalıyıq. Bu videonu çəkməkdə də məqsədim maarifləndirmək həm valideynlər, həm müəllimlər, həm də ümumiyyətlə bütün hər kəsi ayıq sayıq olmağa çağırırıq ki, o şagirdlər bizim övladlarımızdır və Azərbaycanın belə deyim, vətəndaşlarıdır. Heç kim istəməz ki, bu tipli hadisələr təkrar yaşansın və mən də bir təhsil nümayəndəsi olaraq sizlərə qısa xatırlatma edmək istəyirəm ki, öz ünvanına tez-tez təhqir edici mesajlar alır, onu dəfələrlə incidir və lağa qoyurlarsa, başqa uşaqlara tabi olmağa meyillidirsə, özünü fiziki zorakılıqdan qoruya bilmirsə, evə üzündə göy ləkələr, sıyrıntılar, sırılmış geyimdə gəlir və buna anlaşılan izahat verə bilmirsə, heç vaxt qrup oyunlarında iştirakı qəbul etmirsə, tez-tez oyuna və komandaya dəvət olunan sonuncu şagird olur.
Daimi dostlara malik deyil, sinif yoldaşları tərəfindən daimi sevilməyən siyahıya düşürsə, fasilələrlə öz həmyaşları ilə oynamaq əvəzində böyüklərin yanında dayanmağa çalışırsa, sinifdə lövhə qarşısında cavab verərkən çətinlik çəkirsə, məktəbə getməkdən qorxur və bu güclü həvəssizlik göstərir və ya güclü həvəssizlik göstərir, sinifdən xaric məşğələlərə qatılmaq istəmirsə, məşğələlərə marağını itiribsə, biz diqqətli olmalıyıq ki, bu şagirdlərdə artıq bullying-in ilkin simptomları müşahidə edilir deməkdir. Yəni, bullying-in də digər xəstəliklər kimi, digər xoşagəlməz simptomlar kimi ilkin vaxtları olur. Hansı ki, ilkin vaxtlarda biz bunu aşkar edib, buna qarşı mübarizə apara bilsək, o zaman daha tez qarşısını almaq olar. Bullying nə vaxt artıq pik nöqtəsinə çatır, o zaman ki, nəzarət olmur, nə müəllimlər tərəfindən bu hallar araşdırılır, ortaya çıxarılır, nə valideynlər tərəfindən və şagirdlər son nəticədə bəzən intihara belə əl atırlar. Və bu hallar yaşanmasın deyə vətəndaşlarımızı, şagirdlərimizi xüsusən də niyə şagirdlərdən daha çox bəhs edirik? Çünki bullying əksərən aşağı yaş qruplarında baş verir, məktəblərdə baş verir. Düzdür, bəzən hərbi xidmət zamanı, hərbi hissələrdə də baş verir. Amma bizim araşdırdığımız sahə, məktəb sahəsi, təhsil sahəsi olduğu üçün daha çox, xüsusilə də yeniyetməlik dövrünə qədərki mərhələdə daha çox baş verir. Yəni, statistik məlumatlar göstərir ki, aşağı yaş qrupunda olan şagirdlərin bullyingə məruz qalması yuxarı yaş qruplarından daha kütləvi xarakteri daşıyır. Gəlin əl-ələ verək, bu nə təkcə müəllimlərdən, nə də valideynlərdən asılı deyil, hər kəsdən asılıdır və əlində resursları, imkanları olan hər kəsdən xahişimiz odur ki, xüsusilə də sosial şəbəkələrdə aktiv olan, xalqın ictimaiyyət arasında hörmətə sahib olan insanlardan xahişimiz budur ki, bullyinglə bağlı video çarxlar hazırlayın və ictimaiyyəti məlumatlandırın, maarifləndirin ki, növbəti belə bir hal yaşanmasın.